Bundan başqa, bugün Parisdə müzakirə olunan əsas məsələlərdən biri həm də əsas mübahisəli məsələlərdən biri həm də Ukrayna ərazisində post-münaqişə dövründə təhlükəsizlik qüvvələrinin yerləşdirilməsidir. Yəni, təhlükəsizliyə təminat verən kontingentin yerləşdirilməsidir. Təxminən 30 mindən artıq canlı qüvvənin yerləşdirilməsindən söhbət gedir. Bu da kifayət qədər mübahisəli məsələdir. Çünki Avropa İttifaqına üzv olan ölkələrin böyük əksəriyyəti buna razılıq versə də, buna etiraz edən, yəni Ukrayna ərazisinə öz qoşunlarını göndərməkdən imtina edən ölkələr də var və üstəlik Rusiya da dəfələrlə bəyan edib ki, əgər Ukrayna ərazisində başqa ölkələrin, xüsusilə də NATO-ya üzv olan ölkələrin qoşunları olarsa, o zaman bu qoşunlar, bu hərbi qüvvələr Rusiya üçün legitim hədəf olacaqlar. Bugün aparılan müzakirələr hələ də davam edir. Müzakirələrin yekununda Paris vaxtı ilə saat 18:45-də təxminən, yəni Bakı vaxtı ilə 21:45-də mətbuat konfransının keçirilməsi gözlənilir. Mətbuat konfransında Fransa prezidenti Emmanuel Macron, Böyük Britaniya baş naziri Keir Starmer, Almaniya kansleri Friedrich Merz və Ukrayna prezidenti Volodymyr Zelenski iştirak edəcək və Paris razılaşmasının detalları haqqında məlumat verəcəklər. Əgər bugünkü müzakirələr uğurla başa çatsa, yəni təhlükəsizlik təminatı ilə bağlı konkret qərarlar qəbul olunsa, o zaman Trump və Avropa İttifaqı liderləri arasında növbəti görüşdə bu məsələ yekun olaraq müzakirə ediləcək.